Səndə mi bayağı oxuyan müğənni Səmmi deyə sənin də adın o siyahıya salındı? Belə deyim, bayağı demirəm. Bugün xalq nəyi sevirsə biz onunla gedirik. Bax, niyə xalq nəyi sevir qurban deyib? olum sizə. Niyə? Bax, bugün xalq məndən tələb edir. Bax, yox, bu düzgün bir cümlə deyil də Ziva. Sən də gözəl bilirsən. Yox. Bir sənətçi xalqın dalınca qaçmalı deyil, xalqı arxasınca gətirməlidir. Xalqa biz zamanında oxumuşuq da. Valla illər öncə oxumuşuq. Sakit durub oxumuşuq. Necə deyim? Baxırdın ki, bax sən gündəm oldun, rəqslərinlə gündəm oldun. Ondan sonra hərəkətlərinlə gündəm oldun. Bir il ərzində 6-7 mahnım trend oldu mənim. Amma səncə sənin ifana görəmi o mahnı trend oldu, yoxsa sənin rəqsini görmək istəyirdilər? Hər ikisi. Məncə daha çox rəqsini görmək istəyirdilər və sənin özünü görmək istəyirdilər. Əvvəllər belə deyim də, rəqsimi sevirdilərsə, indi gəlib məndən mahnımı istəyirlər. Düzdür, rəqsimlə sevilmişəm, nə gözəl. Çünki bugünkü gündə də hamı mənim rəqsimi, çoxları mənim rəqsimi eləyir. Çoxları. Şükür Allaha ki, bu demək ki... Kimlərdir məsəl üçün tanıdıqlarınızdan kimlər var ki, sənin rəqsini? Xoşlamıram at çəkim. Zaten özləri də bilir ki, eləyən bilmir ki, bu Ziban rəqsidir. Bilmir, bunu eləyəndə bilmir, bu Ziban rəqsidir. Bilir bax, də. İndi deyirsən ki, xalq bunu istəyirdi. Əksəriyyət müğənnilər bunu deyir. Əksəriyyət müğənnilər xalq bunu istəyirdi, biz də bunu oxuduq. Belədir də. Niyə? Belədir. Niyə axı? Niyə sənətçilər, yəni müğənnilər, sənətçilər deməyim, müğənnilər niyə xalqı arxasınca aparmağı bacarmadı, xalqın arxasınca qaçmağa çalışdı? Kim bunu yaratdı? Günah bizdə deyil, günah TikTokdadır. TikTok bugün mən deyirəm ki, bağlansa. TikTok bağlansa, bax, gözəl bir mövzudur. TikTok bağlansa. Əladır. Sən gündəmdə qalmağı bacaracaqsan mı? Əlbəttə ki, mən TikTokla gəlməmişəm ki, sənətə. Sən efirlə də gəlməmsən, axı sosial şəbəkələrlə gəlmisən. Mən Instagramda birinci sevilmişəm, mən TikTokla gəlməmişəm. Hətta sosial şəbəkələrdən də fərqi nədir ki? Yox, Instagram başqa şeydir. Instagram başqa şeydir. Instagram TikTokun biraz daha mədəni versiyası. Instagram bəli. Instagramda Instagramda mahnını sevdirmək çətindir, nəinki TikTokda. Hə, razıyam, bununla razıyam. TikTokda gəl mənə addıma o mahnıdır. Oxuyarsanmı elə ifalar? Oxumaram. Sənə təklif olunsa və yaxşı bir ödəniş də eləsələr, onu öz üslubuna salır. Hə, indi mən onda çox dəyişiklik eləyərəm. Heç gəl mənə addım-addımdan heç əsər əlamət qalmaz. Məsələn, onu necə oxuyub sevdirə bilərsən? Yox, indi o məmə deyəndən, pəpə deyəndən can oxudu, daimi mənlikdir. Neyirəm ona? Yox, istəmirəm. Gözümdən də düşdü o mahnı.